Fame. Hər bir insanın inkişafında və həyatında əcnəbi dil böyük rol oynayır. Deyirlər, neçə dil bilirsənsə, o qədər adamsan. Dil bilmək insanın işini asanlaşdırdığı qədər dostlarının da sayını artırır. Kağız qələmlərinizi hazırlayın. İngilis dili təliminə başlayırıq. Hər bir dildə feilin üç forması olmalıdır. Hətta o bir forma olaraq yoxdursa, məsələn. O nədir? Birinci forma, ikinci, üçüncü. İstənilən feil cümlədə dörd rol oynayır. Bir, hərəkət kimi. 2. Hal kimi, 3. Zaman bildirən söz kimi, 4. Peşə kimi. Feil cümlədə ya hərəkət olur, hərəkət, ya olur 2. Hal, 3. Zaman, feilin zamanını, cümlənin zamanını demirəm, feil özü zaman bildirir, 4. Peşə. Məsələn, 1. Gedirəm, getdiyim, gedəcəm və s. Hal, gedi yox, gedilmiş, yox. Həmin hərəkətlə bağlı deyirəm. Məsələn, yemək feili. Hansı zamanda deyirsən, de, bu hərəkətdir. Amma yeyilmiş artıq hal bildirir. Yəni, bir feilin, bir cümlədə imkanı nədən ibarətdir? O, həm də sifət ola bilir. Həmin şeyi feilin üçüncü formasından cəldirir. İngilisində feilin üçüncü forması nədir? Feili sifət. Məsələn, bir dənə feildir nə? Rahat bir feil. Yazmaq. Yazmağın feili sifəti nədir? Yazılmış. O, indiki zamanın feili sifətidir. Teşəkkür. Sadəcə olaraq müxtəlif dillər bunu müxtəlif cür izah edir. Biri deyir, o gerunddur, biri deyir, indiki zamanın feili sifətidir. Mən deyirəm, peşə bildirən sözdür. Oturan uşaqlar, çəkən. İlk dərsimizdə feillərin üç formasını öyrənmişdik. İndiki, keçmiş, feili sifət. İngilis dilində feillər iki hissədən ibarətdir. Qaydalı və qaydasız. Niyə? Çünki üç formanı düzəlləndə hamısı eyni cür düzəlmir axı. Bax, keçirsən, nə deməkdir? Bax, bir dənə feil götür. Oxumaq. I read, mən oxuyuram. Sənə bunun keçmiş zamanı lazımdır. İstəsən də istəməsən də, sən bunun nə baxsa, mən oxudum deməlisən. Necə deyəcəksən? Bir variantım var ki, ona ED artırasısan. Amma read it olmur axı. Bəli, çünki o qaydasız feildir. Yəni, məqsəd bir dənədir. Feilin zamanlarını düzəltmək. Keçmiş zamanı belə düzəlmir, plus ed ilə. Düzəlir kökündən dəyişməklə. Məsələn, bax, elə həmin go. Nə idi? Go. Go. Bilmirsən, go. Go. Yaxşı. Go. Keçmişi olur, went. Gənclər, gəlin birgə ingilis dilində yeni sözlər öyrənək. Lakin sözləri öyrənməmişdən əvvəl hərflərin tələffüzünə fikir verməliyik. Alın, forehead, saç, hair, qaş, eyebrow, fingers. Bax, xaric edən fingers olmasın, yaxşı. Fingers. Ü səsidir. O, transkripsiyada bu var, ya uşaqlar? Bu var, ya transkripsiyada. Bizim çox adamlarımız onu ə olaraq tədris edir, o ə deyil. İngilis dilində ə, səs yoxdur. Ə var, o da budur. Çox adam deyir hand. Hand söz yoxdur İngilis dilində. O handdir, ə-dir, ə deyil. Bu da iki nöqtəli olanda bir balaca bizim R səsinə yaxındır. R, yəni teacher. İkinci dərsin sonu. Nə öyrəndik? Bugünkü dərsimizdə biz qrammatik baxımından öyrəndik feillər, feillərin cümlədəki rolları. Deməli, söz olaraq isə bədən üzvləri və o haradasa 30 söz və 20 də feil öyrəndik. Bəs gələn dərs nələri öyrənəcəyik? Yenə də qrammatikaya müraciət edib əmr cümlələrini öyrənəcəyik. 30 söz, oradakı mövzumuz xasiyyətlər olacaq. Burada biz 30 xasiyyət növü, insanın 30 xasiyyəti və bir də 20 feil öyrənəcəyik ki, bunlar da hamısı mövzu ilə əlaqəlidir.